Fedai gel. Oxumağa. Hə, oxuma bəli. Oynamayacaqsan ki, oxuyacaqsan da. Oxumağa. Bilirsiniz nə oxuyacaqsa bu dəqiqə uşaqlar, bilirsiniz, yəni bir illərini oxuyacaqlar. Amma ki ola bilər ki Elton da qatıla bilər əgər istəsən. Yəni Fəqan sən də qatıla bilərsən əgər uyğun bir şeylər, səs təmbiri falan uyğun gələrsə. Hələ mahnı seçimi gedir hələ. Görək bu mahnı seçimi nə ilə bitəcək. Bulaq başı toz, oh, bulaq başı toz, oh, üstü dolu qız, oh, sən yanasan, ay qız. Əyir dəsmalı, yanım, əyir dəsmalı, yanım, mən götür. Thank you.
sevmidir bugün ayağım eşkin serveri ey şekerler yar şirin ruzi gör hordasa sevincin senin yadigarındır yuhumu kaçıranda senin intizarındır.
gözümü.